ki onlar həyata keçirsin. Aydın sözün. Salman, bununla bağlı yəni əlavələriniz varsa, çünki mən başqa istiqamətdə. Yəni qorxmaq lazımdır. Yox, yox, bu qorxmaq lazımdır. Amma Fərhad müəllim, mən bir balaca oponent eləmək istəyirəm hansı məsələdə. Fərhad müəllim deyir ki, məsələn, o vaxt Rusiya bizim qələbəmizi oğurladı. Fərhad müəllim, mən çox təəssüf edirəm ki, siz Qərbin də bizim o qələbənin uğurlanmasında iştirakını yaddan çıxarırsınız. Çünki məsələ burasındadır ki, Qərb özünü nə dərəcədə apardısa, o qədər Rusiya imkan tatdı bizim o tam qələbəni uğurlasın. Niyə? Yəni, Qərbin daha çox diplomatik hücumlar oldu. Yox, yox, həm müharibə dövründə, həm müharibədən sonra. Yəni, gəlin belə danışaq. Hələ o yardım söhbətində elində Avropa İttifaqının ayırdığı 2,6 milyard avro, bir də Azərbaycana ayırdığı 2 milyard. Birincisi, Azərbaycana onlar onu kredit kimi ayırırlar, kömək kimi də ayırırlar. Amma Ermənistana onu pay verirlər ki, bəhanə də budur ki, bizim onların bizlə assosiativ sazişi var. Amma bu namusda, bax, məsələ budur. Və ikinci bir tərəfdən, mən bugün, bax, bu studiyadan deyirəm, mən öz vətəndaşlarıma, həm vətənlərimə, bütün Azərbaycana üstüb deyirəm, heç kim elə fikirləşməsin ki, əgər Rusiya belə deyək, sülməramları ora gəlməsəydi, ora boş qalacaqdı. Xeyr. Hələ bugün Avropa İttifaqının bu qədər fəal olmağının da hələ bir köklər var. İndi onu yəni siz deyirsiniz ki, Avropa İttifaqı orası bəli, bəli. Mən Fərhad müəllim, mən Qərbin də bilirəm. Və ikinci bir tərəfdən, mən bir məsələni dəqiq bilirəm. Kifayət qədər də bunu kimlə də desəm mübahisədə sübut eləyə bilərəm. 1988-ci ildə, 87-88-ci ildə Dağlıq Qarabağ münaqişəsini qızışdıran məhz Qərb olub. Amerika Birləşmiş Ştatlarının əli ilə Amerika Birləşmiş Ştatları beynəlxalq erməni diasporunun əlindən atıb ki, onu SSR-ni dağıtmaq üçün. Doğru. Əgər elə olmasaydı, bir dönəm məqamı siz bunu dəqiq bilirsiniz. Yox, bu tezis doğrudur, amma sizə deyil. Yox, bu tezis doğrudur. Doğrudursa, onda mən bir şey, yaxşı, başa düşmədim. Doğrudur, bunlar buna verdilər ki, bunlar... Amma o bizim qələbəmizin oğurlanmasında... Yox, yox, onların yenə deyiləndə, axı onların böyük rolu var, bilirsin necədir? Onların təsiri var. Təsiri var, da böyük rolu... Amma oğurlayanlar onlar olmadı. İkinci, mən üz üstə fikrimi çatdırım, ikinci vaatlar, siz deyiniz o konkret sualı Qorxmaq heç vaxt lazım deyil. Amma Fərhad müəllim... Müharibə hazırlığıdır mı? Yox, mən deyərdim ki, müharibə hazırlığı bu daha çox kimlərinsə, ermənilərdən də çox kimisə, belə deyək, əzələnin müayişidir. Mən burada Moskvanın da, həm Moskvadan, həm qərbdən müəyyən qüvvələrin oyununu istisna eləmirəm. Hər iki tərəfdən də orada oyunlar var. Yəni, Azərbaycanın mövqeyi möhkəmləndikcə, Azərbaycan ay ba ay, yəni konkret olaraq 2020-ci 10 noyabr, üçtərəfli bəyannaməsinin müddalarını ortaya qoyub belə obrazı desək xalqda ayağını dirədikcə onlar müəyyən qüvvələr çalışırlar ki indi Fərhad mən burada razıyam ki müəyyən oyunlar oynasınlar ki bəlkə Azərbaycan biraz belə deyək fikrini biraz fikrindən dönməyə amma bir balaca mövqeyini yumuşalda orada bir sıra məqamlar var ki orada prinsipial məqamlar bunlar hamısı ola bilər amma bayaqları mən burada yenə Fərhad mən burada toxundum mən də tam razıyam bu ənənəvi erməni taktikası. Mən ona görə, Vahid müəllim, bu müharibələr üçün də mən dedim ki, biz münaqişənin qaynar fazasını bitirmişik. Baxın, yenə deyirəm də, son 100-150 ilə tarixə baxın. Ermənilər həmişə konkret olaraq böyük güclərin geosiyasi maraqların konjunkturasını gözləyirlər ki, haradasa bir adlı masada bunları alət kimi yeni ortaya atsınlar, bunlar da çizik olsa nəyəsə nail olsunlar. Bu indiki bu nümayiş etdirmə var ya, ay biz belə hərbi belə el eləyirik, bunu eləyirik, onu eləyirik və Fərhad mənim düz deyir. Mən o məqamdan bağlı, mən də çox maraqlanmışam. Orada son vaxtda Rusiyanın IT şirkətləri 115-dən artıq IT şirkəti açılıb orada Rusiyanın. Amma əlbəttə ki, mən düşünürəm, bundan qorxmaq yox. Sadəcə buna hazır olmaq lazımdır. Amma bir məsələ də var ki, Rusiyanın IT texnologiyasının nə qədər qabaqçıl olmasından bağlı biz Ukrayna müharibəsində o fərqi ən azından gördük. Yox, vaid mənim, amma Ermənistan onlar soqsa və başqa şey. Yox, aydın deyəni ki, Rus IT texnologları filan, aydın deyəni, təbii ki, belə deyək ki, gələcəyin sahəsidir, o cür mütəxəssisləri cəlb eləyən ölkə odur. Bütün hallarda zəif, güclü. Siz bəyə bir məqama da toxunub, deyirsiniz ki, onlar, mən oxudum çünki hansısa sentyabrdan onlar... Bəli, texnofestə bərabər, yəni onun analojidir. İndi, baxın, bu texnofesti kim keçirdi? Azərbaycan da Türkiyə bir yerdə. Orada o texnofesti keçirəcək, keçirsə Rusiya keçirəcək, Yəni, orada Ermənistanla bir yerdə söhbəti yoxdur. Ermənistanın nəyi var ki, Rusiyanın texnologiyası keçirilər? Ermənistana əgər Rusiya özünün 50-40 il bundan, 60 il bundan qalmış o köhnəkür, o belə salxaq o texnikasını verdi, heç nəyə yarım ya. İndi gəlir, onu keçirsə bəlkə Rusiya keçirilər, orada da keçirsən də... Yəni, onun özü də əslində bir mesaj ola bilər, əgər... Yox, mesaj bilirsiniz necədir? Mən düşünürəm ki, vaid mən, bu mesajların çoxu daha çox, bax belə, daha çox Ermənistanın daxilinə yönəlib, sürükənib.
Çünki bayaq Fərhad müəllim yaxşı dağılıb ki, mən də xoşum gəldi, deyir, yəni amma bir məsələ, o ne Fərhad müəllim? Paşinyan tək maskalar mı qaçır? Müharibədə qaçdılar qərbə, Amerikalılar. Bunlar həmişə belə də oynayırlar, kim artırdı? İndi amma bir məsələ var da, yenə deyirəm, mən düşünmürəm ki, nə Brüssel, nə Moskva, Moskva da xüsusilə, indiki şəraitdə bu dəqiqə, yenidən hərbi əməliyyatların qızışmasını istəsin. Çünki niyə edir? Ən azı Moskvanın görsəsi bugünkü vəziyyətinlə bağlı olacaq. Moskvanın nəyə istəyir? Gələcəkdə ola bilər, istəyər ki, bilsin necədir. Həm də Fərhad müəllim, orada bir məsələ var. Niyə tam qələbəni, nə o tərəf qoyacaq bizə deyir, nə bu? Axı, bu yaxşı imkandır ki, regionda ilişib bir qarmaq kimi qalasam, bir görsəsi. Mən bilsin necəyəm.